Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bərdədə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Referans Az xəbər verir ki, hadisə bugün axşam saatlarında Mingəçevir Bəhrəmtəpə yolunun rayonun Əyricə kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. VAZ 2107 markalı avtomobillə Ford Fusion markalı minik avtomobilinin toqquşması nəticəsində Jiguli'nin sürücüsü Eldəniz Məmmədov ölüb. Qəza zamanı iki nəfərin xəsarət aldığı bildirilir. Dinin mətbuat xidmətinin Bərdə regional qrupunun baş inspektoru, polis kapitanı Aslan Qiyaslı faktı təsdiqləyib. Bildirib ki, faktla bağlı Bərdə rpşdə cinayət işi başlanılıb, istintaq aparılır.